Varlılar kese, kasıplar yok. Varlılar yiyecek, kasıplar durup bakacak. Olmayacak da böyle devletin anı. Kankredi ve yasına karotku. Olmayacak. Müslümanların əziz bayramlarından biri olan Qurban Bayramı dünyavi dövlət olsa da əhalinin böyük qisminin müsəlman olduğu Azərbaycanda da qeyd edilməkdədir. Bu bayramın əsas ənənələrindən biri maddi imkanı olan kimsələrin iri və ya xırda buynuzlu heyvan kəsərək kasıb ailələrə paylaması və sevindirməsidir. Bəs bu il necə paytaxt sakinləri bu ənənəni davam etdirə bilirlərmi? Kanal 13 olaraq bununla bağlı Bakı şəhər əhalisi arasında soru keçirdik. Görəsən onlar bu il qurban kəsə biliblərmi? Ya da ən azından bir neçə kiloqram ət almağa maddi imkanları çatırmı? Araba veteranlara imkan olar səncə? Əgər imkanım olsaydı şəxsən, birini yoxlab onu keçərdim, paylayardım. Özü biz həkimlərə, hardı ki kasıb, küsub, onları paylayardım. Mən belə başlayacağım. Amma indiki qurbanı kesilənlər ki var, elə bir adamın qapısına gedir ki, varının qapısına gedir, dövlətin qapısına gedir. O qurban kesiləndə, qurban kesiləndə. Tutuz onu, aparsan dövürsən kasımın qapısını deyirsən gələ. Üstündə 10 maddı pul. Bəqəm imkanı yoxdur, pul da yoxdur. Biz belə başlayırıq. Yəni biz belə yaranmışıq, biz belə görmüşük dedə babalarımızdan. Kəsirlər dedi, oğlum kəsir də, fərqi yoxdur. Allah qəbul eləsin, yəni onu niyyət tutub eləyirsən də. Yəni bu bizim əziz bayramımızdır. Biz onu inkar eləyə bilmərik. O qeyriləri eləyər, biz eləyə bilmərik. Biz Azərbaycanlıyıq, müsəlmanıyıq. Valla heyvanımız yoxdur, qurban da kəsir paylamağa imkanımız yoxdur. Kəsirlik də. Ətin də kilo 13-14 manat. Pensiyamız da 200-300 manat bu pensiyamız. Ondan bizi vergilerle verek, ondan sonra eti hardan alak, ondan sonra yemek hardan yiyek, komutanlık hastalığı verdik. Böyle böyle kasıp dolanırız be. Dolanırsak böyledir, ezelden, ezelini deyende o bazı hükümet kurumları vardı. Nahakadı, firma müdürüydü, brigadırdı, filandı Mehmet Ağa. Onlar yerdiler. Biz o dağları biçip getirip yıkırdık oraya. 20 tane çaya kururduk, uzunluğu buradan oraya 100 metre. Bize onun demek o çayda verirdi 12 manat pul. Ben onu da sevmirim. Ona göre ki o günlerde pis günlerdi. Ama ancak malımız vardı. Yine malımızı onunla satırdık, aparıp gezip özgü yerde salon alıp getirip malımızı yemliyirdik. İmkanım olsa keserdim kanım. Fəhli babayam, imkanım yoksa kesmeye. Yalan ne diyeyim. Borcu olanda eşitmeye göre, böyle bildiğime göre, belə deyə də qurban kesmeyelim. Bankada borcum var, ona göre banka borcu olan, laf ki, borcu olan adam qurban kesi bilmez. Biraz da benim imkanım olsaydı, qurban kesip paylayardım kasıplara. Özüm kimi kasıplara paylayardım qurbanları. Amma imkanım yoxdur, niyə demək lazım? Gün 15 manat işləyən necə olmalı? 15 manata necə işləyə dolanmaq olar? Hər şeyin qiymətini özünüz bilirsiniz də, produktin qiyməti. Gündən günə hər şey qalxır. Bugün aldığın bir mad 20 köpüyü, sabah bir mad 25 köpüyü olur. Valla elə imkanımız yoxdur, heç almamışıq da sözün açıq. Gördüyünüz kimi parkdayıq, çox bağlıqdır. Məsələn, bir dənə qoyun almaq üçün haradasa 200 manata gərək imkanı olar. 200 manat da bəlkə də çox, hələ mən 200 deyirəm. Məsələn, onu da almaq üçün gərək maaşın yarsın verəsən, bir qoyun alasan. Düz ya, hamının borcudur müsəlmanıq. Gərək paylayasan, imkanın çatan qədər kömək eləyəsən. Olmayan yerdən də neynəyək? İndi özümüz dedik ki, bir kilo hardansa kəsib satırlar. Ondan alaq, hiç olmasa evimizdə olsun. Şükür Allahın böyüklüyünə. Balalarımın imkanları da var, balalarımdır. Hər il kəsir də necə lazımdır. Yetimlər evinə, kimsəsizlər evlərinə paylayırıq. Biz özümüz ziyarətgah adamıyıq, haqq adamıyıq, qadın alıb. Qurban alıb kəsməyə maddi imkanınız çatırmı? Yox, imkanım çatmır, fəhlə adam işləyirəm. İmkanım varlılar kəsir, kasıblar yox. Varlılar yiyecek, kasıbla durup bakacak. Vessallam. İş yok, maaşım dayanacak yerinde işleyelim. Pulum yok, yiyem yok.
O da imkan vermirlər, bas patrullar, qayalar. Mən bilmirəm, pensioner adamam. Mənim hardan imkanım olacaq? Yox. Nə qədər pensiya alırsınız? 260 manat. Ancaq dərmanlara, yemeyi içməyə, başqa bir şeyə satmış. Kimin var ki, maddi imkanı bizimdə olan? Ona görə də mən deyə bilmərəm ki, mənim maddi imkanım pozvaliyyət eləyir. Ki, nəyi sağlam kəsən. Belə-belə bitər yola veririk də, kilo ilə, nə ilə, mağazın zaddan alıb yola veririk. Çox bağçılıqdır, ona görə. Maddi imkan nədən olmur ki? Maaş qalxmır, amma qiymətlər qalxır. Ona görə də əhalinin demək olar ki, dolanışığı nol səviyyəsinə yenib. Oğlum alıb, bəli. İşləyir, oğlum alıb. Kəsəndə paylayırıq. Onun çox hissəsini kəsiblara paylayırıq. Elə bir kəsiblara paylayırıq ki, bilirik ki, o evə ancaq qurbanla qurbana gəlir. Ona görə biz qurban kəsib, sanki çox hissəsini paylayırıq kəsiblara. Bayram o bayram. Olmayacaq da belə dövlətinə. Konkretdir və yasına karotdur. Olmayacaq. Pensiyayla nə ala bilərsiniz? 260 manat. Düz deyə bitər dolanır, söhbət ondan getmir. Amma elə də öldə, elə də öldə. İndi getmişdim, mən elə bazardan gəlirəm. Biri bütöv qoyun alır, mənim kimisi də kişilə gücü çatmır. Yamını elə eləmək lazımdır, hamı eyni vəziyyətdə dolansın. Qiymətləri istabilini saxlamaq lazımdır, başqa heç nəsidir. Bugünkü qiymətini razıyam, amma istabiliniz dayansın. Hər gün, hər dəqiqə qiymətlər artır. İndi ikinə baxanda qabaqda haradasa biraz yaxşıydı. Yəni, mən Azərbaycanın müstəqil olan vaxtından danışam, əvvəl-əvvəl başlayanda yaxşı idi. İndi isə hər gün, hər dəqiqə qiymətlər kosmik surətilə qalxır, kəllə çarxa gedir. Bu qiymətlərdir cəmaat sıxan. Başqa işlə, qiymətlər yenə deyirəm, mən bugünkü qiymət üçün razıyam. Nə qədər qalxım, nə qədər eləyib, yenə razıyam. Bundan sonraki, heç olmaz, stabilin, qiymətlər stabilin qalsın.